Cavad xan Ziyadxan oğlu Qacarın 1804-cü ilin yanvarında Rus hərbçiləri tərəfindən öldürülməsi Ziyad oğlu ailəsinin Gəncədəki 300 illik hakimiyyətinə son qoydu. Lakin bu nəsil və xüsusilə Cavad xanın oğulları Qafqazdakı siyasi həyata öz təsirini yenə də göstərməkdə idi. Çar Rusiyasının Gəncəyə hücumu zamanı Cavad xanın böyük oğlu Hüseynqulu xan 1-ci İran-Rus müharibəsində atası ilə bərabər şəhid olur. O, Gəncənin aşağı məhəllələri mücahidlərinin rəisiydi. Döyüş əsnasında o, əlində qılınc, Abbasi küçəsinin başında Rusların hücumlarının qarşısını almışdı. 1804-cü il yanvar ayının 3-ü, sübh vaxtı Fitr bayramı günü Rus qoşunu indi də yadigar qalan qala bürcünə, Hacı qalaya həmlə idi. Əlində qılınc tutmuş Cavad xan müdafiə olunanların birinci sırasında topun yanında şəhadətə yetişdi və böyük oğlu Hüseynqulu xan da həmin yerdə öldürüldü. Həmin vaxt Vəlihət Abbas Mirzə Qacar Napoleon Bonaparte məktub ünvanlayır. Abbas Mirzənin məktubunda məlum olur ki, Cavad xanın qətli və Gəncənin Ruslar tərəfindən işğal olunmasından sonra Cavad xanın bir neçə oğlu tutulub Rusiyaya aparılmış, bəziləri isə Qacarlar dövlətinə pənah gətirmişdilər. Abbas Mirzə 1804-cü ildə Napoleon Bonaparte yazdığı məktubunda bu hadisəni belə şərh etmişdi. Məktubda deyilir, bu əzəmətli dövlətin rəhbərlərə Rus vilayətlərinə yönəlmiş bayraqları qaldırıb, Rusların İran məmləkətinin sərhədinə yürüşünün qarşısını almaq üçün hərəkət etdiyi bir vaxtda onların cavabları bu oldu ki, Gəncə və Gürcüstan məmləkətlərini Gürcüstan valisi İrakli xanın oğullarından və Gəncəli Cavad xandan satın alıblar və bu səbəbdən də hücuma keçiblər. Birincisi odur ki, adı çəkilən tayfanın müamiləsi həqiqətə xilaf, xalis böhtan və əql ilə məntiqə müxalifdir. Əslində isə hər bir bəsirə sahibinə hava kimi aydın, açıq və aşkardır ki, torpaq sövdəsini çöllü və əkinçi ilə yox, onun yəsi ilə görərlər və taxılın ixtiyarı çobanın yox, onun sahibinin əlindədir. İddia olunan bu müamiləni İrakli xanın övladlarına və Cavad xana nəyin bahasına başa gəldiyi də bəllidir. İrakli xanın böyük oğlu Qurgen xan onların qəhrbadəsində zəhər içdi. Gəncə xanı Cavad xan isə onların amansız qılıncı ölümün avuşuna göndərdi və onların sağ qalan övladlarını bəziləri Rus vilayətinə məhbus, bəzilər isə evindən, eşiyindən, vətənindən, məskənindən ümidsiz, məyus halda didərgin düşüb bu əzəmətli dostunun aslanında sığınacaq tapıblar. Hörmətlə Abbas Mirzə Qacar. Qeyd edək ki, həmin oğullardan ikisi Uğurlu xan Qacar və Əli Qulu xan Qacar olmuşdular. Ruslar Gəncədə yerləşəndən sonra Uğurlu xan İrana gedir. Bir müddət sonra Rus dövləti Uğurlu xanı Gəncədə əsir düşmüş anasını, həmin vaxt Qacarlardan həbs olmuş bir tanımış şəxsin müşayiəti ilə Abbas Mirzə Qacarın sarayına göndərir.